Cihazların daha ağıllı olduğu bugünün dəyişən dünyasında köhnə sulları mənimsəməkdən daha çox dəyişikliklərə dərhal reaksiya vermək lazım gəlir. Bugünlərdə biz real dünyadan yavaş-yavaş rəqəmsal dünyaya keçid edirik. Bazarda gördüyümüz bir çox dəyişikliklərin təkan verici qüvvəsi, süni intellekt, machine learning və yeni çıxan bir sıra texnologiyalardır ki, bunlara da blockchain'i misal olaraq göstərə bilərik. Bir çox texnologiya həvəskarları belə fikirləşirlər ki, blockchain dünyamızı ən az internetin dəyişdirdiyi qədər dəyişdirə bilmək gücünə malikdir. Bir sıra firmalar, maliyyə qurumları blockchain texnologiyasının araşdırılmasına, istifadəsinə investisiya edirlər. Misal üçün, JP Morgan'ın CEO'su Jamie Dimon daha öncə Bitcoin'in əleyhinə açıqlamalar vermişdi. Ancaq biz hal-hazırda görürük ki, JP Morgan blockchain texnologiyasına əsaslanaraq özünün digital coin'ini çıxardı və ödəmələrdə onu istifadə eləməyə başlayıbdı. Yəni, daha öncə bu texnologiyanın əleyhinə olan insanlar belə hal-hazırda onu istifadə eləməyə başlayıblar. Burada kriptovalyutaları, yəni Bitcoin, Ethereum, Litecoin-i blockchain texnologiyasından ayırmaq tam yerinə düşərdi. Hər nə qədər biz blockchain texnologiyasını kriptovalyutalar ilə tanımış olsaq da, blockchain-in istifadəsi kriptovalyutalardan çox daha geniş ola bilər. Biz blockchain-dən danışırıq, ancaq ümumiyyətlə blockchain nədir? Blockchain məlumatların saxlanılması və yaxud transaksiyaların, müqavilələrin, sövdələşmələrin rəqəmsal reyestridir. Ümumi olaraq blockchain-i bir məlumat bazası olaraq fikirləşə bilərik, ancaq ənənəvi məlumat bazalarından fərqli olaraq blockchain texnologiyasında məlumatların saxlanıldığı və idarə edildiyi bir mərkəz yoxdur. Ən sadə dil ilə desək, blockchain texnologiyasını bloklardan ibarət bir zəncir olaraq düşünə bilərik. Bu bloklarda hər hansı bir məlumat və yaxud da rəqəmsal qeydlər birləşib və hər bir blok özündən əvvəlki blok ilə əlaqəlidir və bu bloklarda olan məlumatlar da şifrələnibdir. Eyni şəbəkədə işləyən müxtəlif kompüterlər vasitəsilə bu şifrələnmə prosesi yerinə yetirilir və siz bu şəbəkədə çalışan bütün kompüterləri bağlamasanız, bu şəbəkəni bağlamağınız mümkün deyil. Necə ki, İran, Venezuela bunu eləməyə çalışdı, ancaq bacarmadılar. Bu kompüterlərin hesablaması nəticəsində hər biri eyni nəticəni aldığı zaman bloka rəqəmsal imza atılır ki, bu imza da unikaldır. Biz Bitcoin örnəyindən bilirik ki, hər bir Bitcoin istifadəçisinin elektron cüzdanı var və bu cüzdanın da iki açarı olur. Bunlardan biri açıq açardı, digəri isə gizli açardı. Siz gizli açarı PIN kodunuz kimi düşünə bilərsiniz. PIN kodunuzu yalnız siz bilirsiniz və heç kimə demirsiniz. Ancaq kriptografik imzanın biraz fərqli tərəfi ondan ibarətdir ki, o 0 və 1-lərdən ibarət 256 rəqəmli bir seriyadır. Yəni, PIN kodunuzun şifrəsini qırmaq istəyən biri 10 üstü 4, yəni 10.000 fərqli kombinasiyanı yoxlamalıdır ki, sizin PIN kodunuzu qıra bilsin. İndi gəlin təsəvvür eləyə 256 rəqəmli bir seriyanı. 2 üstü 256 fərqli kombinasiya yoxlanmalıdır ki, bugünün müasir texnologiyası ilə bunu, yəni bu şifrəni qırmaq demək olar ki, imkansızdır. Bu kriptografik imzanın sizə aid olduğunu açıq açarınız vasitəsilə bilmək olar və kriptografik imzanın fərqli və güclü tərəflərindən biri odur ki, siz hər bir əməliyyatda fərqli bir imza atmış olursunuz ki, bu da sizin normal adi imzanızdan çox fərqlənir. Yəni, adi imzada siz hər dəfə eyni imzanı atırsınız, ancaq kriptografik imza olduğu zaman hər dəfə hər əməliyyatda tamamilə fərqli bir imza atmış olursunuz. Ümumi olaraq, blockchain texnologiyası peer-to-peer networklərin bir çoxunda olduğu kimi ortada vasitəçi quruma ehtiyac olmadan təsdiq funksiyasını öz üzərinə götürür və buna görə də bir çox əməliyyatı daha az məsrəfli, daha sürətli, şəffaf bir şəkildə bu texnologiyanı istifadə edərək etmək mümkündür.
Bütün bu xüsusiyyətlər blockchain'in zamanının en önemli texnologiyalarından biridir. Beynəlxalq ticareti fikirləşək, şirkətlər bir-birindən mal alıb satdığı zaman ortada üçüncü şəxslər dediyimiz gömrük, banklar, logistika şirkətləri var ki, bunlar da bu əməliyyatın tərəfləri sayılırlar. Ancaq bu proses blockchain texnologiyası ilə edilmiş olsaydı, üçüncü tərəflərin təsdiqlənmə mexanizmasını öz üzərində götürübdü və ən önəmli məsələlərdən biri də beynəlxalq ticarətdə sənədlərin itməsi, kopyalanması riskləridir ki, blockchain texnologiyası istifadə edildiyi zaman bu risklər də ortadan qalxır və daha şəffaf bir şəkildə iki tərəf bir-biri ilə mal alqı-satqısı eləyə bilərlər. Örneklerinden biri olarak Türkiye'de İş Bankası ile biz bunu gördük. Türkiye'de faaliyet gösteren Şişecam, Almanya'da faaliyet gösteren Kurara'ya mal sattığı zaman bunu blockchain esaslanan Marco Polo adlı bir platform üzerinden elədiler ve ortada İş Bankı dayanırdı. İş Bankı da finansal garantiye funksiyasını yerine getirir diye bu ameliyatı daha süratli bir şekilde etmek mümkün oldu. Yani senedlerin bir tarafı hazırlanıb digər tərəfə göndərilməsi günlərlə vaxt çəkmədi və ortada bir neçə qurum tərəfindən bu sənədlərin doğruluğun təsdiqlənməsi, sənədlərdəki məlumatların təsdiqlənməsi, qarşı tərəfə ötürülməsi bu günlərlə vaxt çəkmədi. Bundan əlavə, notarius da bir sənədin təsdiqlənməsi prosesini fikirləşək, nə qədər zaman və pul tələb edən bir prosesdir. Biz notariusda bir sənədi təsdiqlətmək üçün gedirik, müraciət edirik, günlərlə gözləyirik və təbii ki, bunun da müəyyən bir xərci var, onu ödəyirik və bunun nəticəsində sənədimizin doğru olduğuna dair bir sənəd götürürük notariusdan. Ancaq bu proses blockchain-də edilmiş olsaydı, daha sürətli və daha az məsrəfli bunu etmək mümkün olardı. Misal üçün, İngiltərədə mülkiyyət sənədlərinin qeydiyyatının blockchain texnologiyasında edilməsi üçün işlər gedir. Yəni, bu texnologiya fərqli yerlərdə, fərqli ölkələrdə artıq istifadəyə başlayıbdır. Başqa istifadə sahələrinə, misal olaraq, xəstəxanaları, siğorta şirkətlərinin işlərini göstərə bilərik ki, xəstəxanalarda sizin haqqınızda olan bütün qeydlər, sizin xəstəlik tarixçəniz, indiyənə qədər istifadə elədiyiniz dərmanlar və s. bütün bu məlumatlar da blockchain texnologiyasında məlumat bazasında saxlanıla bilər və gələcəkdə, misal üçün bir həkimə getdiyiniz zaman, sizinlə əlaqəli bütün məlumatlara həm siz, həm də həkiminiz çata bildiyi üçün çox effektiv bir şəkildə gələcəyin texnologiyası olaraq biz blockchain-i istifadə edə bilərik. Biz blockchain texnologiyasını gömrükdə də istifadə edə bilərik. Bu texnologiyada sistemin şəffaf olması onun gömrükdə də istifadə edilə bilməsinə şərait yaradır. Bundan əlavə biz blockchain texnologiyasını bəlkə də hamımız üçün çox vacib lazım olan seçkilərdə istifadə edə bilərik ki, seçkilərdə də şəffaflıq olduqca önəmlidir və bu texnologiya vasitəsilə biz seçki prosesini insanlar evdən çıxmadan əlavə təsdiqləyici qurumların olmasına ehtiyac qalmadan bu prosesi daha şəffaf, güvənilir bir şəkildə həyata keçirə bilərik. Blockchain texnologiyasında əməliyyatların doğruluğunu qaranti edən konsensus mexanizması ilə biz bir çox sektorda bir çox işi daha az məsrəfli, daha güvənli, daha şəffaf bir şəkildə edə bilərik və bütün bu xüsusiyyətlər də blockchain-i gələcəyin ən önəmli texnologiyalarından biridir. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyə dək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə
ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.